الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له فمن يضلله فلا هادي له، نشهد أن لا إله إلا الله وحده لا شريك له، ونشهد أن سيدنا محمدا عبده وحبيبه ورسوله. أما بعد، فيا عباد الله اتقوا الله وأطيعوه، إن الله مع الذين اتقوا والذين هم محسنون. قال الله تعالى في كتابه الكريم: أعوذ بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم: يوم لا ينفع مال ولا بنون إلا من أتى الله بقلب سليم. صدق الله العظيم. Mühterem müminler, değerli kardeşler, Allah Teala bəqa sifətini sadəcə özünə aid etdiyi üçün bütün varlıqlar daim dəyişiklik və bitiş qanunlarına tabidirlər. O cümlədən Ramazan ayda. Bir başladı, bir göz qırpımında artıq bitmək üzrədir. Bəli, ömrümüzdən bir Ramazan ayını da bitirmək üzrəyik və artıq bayram yaxınlaşıb. Ona görə də bugünkü xütbəmizdə bayram nədir? Bayram deyərkən nələrə diqqət edilməlidir? Bu haqda qısa da olsa bəhs etməyə çalışacağıq. Oruç bizə nələri qazandırdı? Cümə vəzində müəyyən söhbətlər getdi. Oruç bizə nələri qazandırdı? Hansı vərdişlərimizi düzəldə bildik? Hansı mənfi xüsusiyyətlərdən təmizlənə bildik? Qardaşlar, bunu Ramazandan sonraki həyatımızda görəcəyik. Ramazandan sonraki həyatımızda da Ramazan ayındakı kimi diqqətlə, həssasiyyətlə danışığımıza, davranışımıza, hərəkətimizə, səbrimizə, əsəbimizə Ramazan ayında nə şəkildə diqqət eləyirdiksə, Ramazandan sonra da eyni həyata davam eləyə biləcəksə, Allah-u Teala ömürdən bizə neçə illik bir Ramazan qismət edibsə, neçə dənə Ramazanın sertifikatını qəbul olundu deyə sertifikatını ala biləcəksə, dəyərli qardaşlar, Ramazandan sonraki həyatımızda onun təsirini özümüz, öz üstümüzə görəcəyik. Amma qarşıdan bayram gəldiyinə görə, bayram nədir, bayramda nələrə diqqət eləməmiz lazımdır, bu xüsuslara inşallah diqqət eləməyə çalışacaq. Qardaşlar, bayramlar fərd və ictimai həyatda mənəvi duyğuları hərəkətə gətirən ümumi və mühüm bir təsirdir. İnsandakı dostluq və qohumluq duyğularını gücləndirir. Şəfqət, mərhəmət, vəfa və humanistlik, qayğıkeşlik hisslərini coşdurur. Ona görə də ən gözəl bayramın yaşanması dost və qohum əlaqələrini gücləndirərək qəlbimizin yoxsul, qərib, kimsəsiz, yetim, dul və xəstə könüllərə uzanması ilə mümkündür. Dostlarına, qohumlarına, yaxınlarına, xəstələrə və kənarda qalmış qardaşına arxa dönənlər üçün bir bayram heç bir vaxt sevinç və səadət ola bilməz. Hədis-i şərifdə Həzrəti Peyğəmbərimiz əleyhissalam buyurur ki, məğfirəti, bağışlanmanı gərəkdirən səbəblərin ən mühümü müsəlman qardaşını sevindirməkdir. Çünki qardaşlar, bayramlar iman qardaşlığının yaşandığı və açıq görüldüyü həqiqi səhnələrdir. Ona görə bunu unutmamaq lazımdır ki, həqiqi bayram, bayram yaşamaqdan məhrum olanları sevindirmək və ilahi sevinci onlarla da, onlara da dadırmaqdır, onlarla da paylaşmaqdır. Çünki bayramlar fərdin deyil, cəmiyyətin mənəvi sevinci. Bu sevincin, həyəcanın paylaşılması və bütün müsəlmanları könürdən qardaş hiss edə bilməkdir. Bunu da bilməliyik ki, bayram bir tətil və ya fərdi əylənmə vasitəsi deyildir. Bayram ümumi bir məhəbbətə, şəfqət və mərhəmətə vəsilə olmalıdır. Həqiqi bayram geniş bir rəhmət iqlimi, sonsuz bir əfvə nail olan müsəlmanların dərin bir iman həyəcanı içində bir-birləri ilə qaynaşdığı möhtəşəm xatirələrlə dolu mübarək bir gün olmalıdır. Bayram böyük-kiçik, xəstə-sağlam, zəngin-kasıb ortaq bir sevinç günüdür. Onların hamısının məmnun olması,
bayramların hakiki manasının yaşanmasıyla mümkündür. Buna göre de bayram, yaradandan ötəri bütün məxluqata sevgi, şefkat ve nezaket vesilesi olmalıdır. Kardeşler, bayram günü məhzunların, kimsəsizlerin ve xəstələrin, tamarzı olanların könlünü almaqla başlamalıdır. Hədis-i şerif gereğincə ilk bayramlaşma en çok əlaqə, yardım ve şefkətə möhtac olan keçmişlerimizle başlamalıdır. Bu hal ölülərlə dirilərin həsrət gedərməsi, həşir nəşir olmasıdır. Fatihələr və sədəqələr hədiyə edərək ölmüşlərimizə bir vəfa borcumuzu da yerinə gətirməliyik. Özümüzün də bir gün belə vəfaya ehtiyac duyacaq vəziyyətə gələcəyimizi düşünərək həyatını bu yolda kontrol və nizama salmalıdır bir müsəlman. Ona görə də böyüklərimiz, dədə-babalarımız insanın öz aqibətini layiqi ilə görə bilib, ölümdən ibrət alabilməsi üçün qəbristanlıqları hər zaman şəhər ortalarına və ya yol kənarlarına salmışlardır ki, insanlar qəbirləri və qəbristanlıqları görüb, ölümdən ibrət alsınlar, həyatlarını kontrolda saxlaya bilsinlər. Övladlarımız da sabahın böyükləridir. Bayramlarda onlara olan vəzifə və əlaqələrimizi də unutmadan ifa edərək sabaha sağlam nəsil yetişdirməmiz lazımdır, qardaşlar. Bayram, Ramazanın qiymətini layiqi ilə idrak edənlər, bu feyizli bərəkət mövsümünü haqqa uyğun keçirənlər, əbədi ləzzətləri fani ləzzətlərdən üstün tutanlar və ahirət səadətini dünyanın zövqü səfasına tərcih edənlər üçün Rəbbin ilahi bir ziyafət günüdür. Bu nöqtədən düşünüldüyü zaman bayramlar mənəvi bir zəfərin qeyd olunmasıdır. İlahi bir qazancın, ictimai sevincin yaşanmasıdır. Ona görə də bayram fərdin deyil, ümumin sevincidir. Böyük bir şükür nişanəsi olan bayram namazı da fərdi olaraq deyil, cemaatla qılınır. Möminlər də bayramda dini hisləri və məhəbbətləri ölçüsündə feyiz və nuraniyyət qazanarlar. Bəhlul Danəndə Həzrətləri, qardaşlar, bayramı belə tərif eləyir. Bayram təzə paltarlar geyinmək üçün deyil, ilahi əzabdan qurtuluşa çatıb, səlamət və əmniyyətdə ola biləcək mərhəmət təzahürlərinin gerçəkləşməsi üçündür. Bayram gözəl miniklərə minmək üçün deyil, xəta və günahlarını təmizləyərək nəfsi saflaşdırmaq və beləcə Allaha aparacaq bir qəlbi səlim sahibi olmaq üçündür. Dəyərli müsəlman qardaşlarım, həyatımızın bitişi də, hara gedəcəyimiz də məlumdur. Ağıllı və şüurlu müsəlman bugündən sabahını düşünən, əbədi həyatın azuqəsini indidən hazırlayandır. Bu baxımdan ahirət hazırlığımızı yalnız Ramazan ayına həsr etmək, Ramazan qurtardı deyə namaz və ibadətlərdən də qurtarmaq, tərk etmək əsla doğru deyil və hətta çox təhlükəli və xətalıdır. Dəyərli qardaşlar, Ramazan boyunca təravih namazlarına nə şəkildə bir həvəs və iştiyaq var idisə, Ramazandan sonra da yatsı namazına eyni həvəslə davam eləmək mümin olaraq boynumuzun borclarından biridir. Qarşıdan mübarək Ramazan bayramı gəlir. Ramazan bir təqva məktəbidirsə, bayram da onun ruhani şəhadətnaməsidir. Bu bayram bizim üçün sadəcə oruçluq, Ramazan bayramı deyil. Bu bayram həyatımızda etdiyimiz dəyişikliklərin də bayramı olsun. Mənfi xüsusiyyət və xasiyyətlərdən təmizlənib yeni bir həyatın bayramı da olsun. Qardaşlar, Ramazan bayramında bayram namazına gələrkən diqqət olunacaq və müstəhəb olunan xüsuslar vardır. Onları qısa olaraq diqqətinizə çatdıraq. Gözəl bir şəkildə yuyunub təmizlənmək, təmiz və gözəl paltarlar geyinmək, xoş ətirlərdən istifadə etmək lazımdır. Namaza gəlmədən əvvəl xurma yaxud başqa bir şey dadmaq, yəni iftar edib namaza gəlmək. Bayram günü qarşılaşan müsəlman qardaşlara gülər üz göstərilməsi, bir-birlərini təbrik etməsi, görüşüb müsafaha etməsi və bir-birlərinə Allah
bizi və sizi bağışlasın şəklində dua etməsi müstəhəbdir və daha gözəldir. Həmçinin, dəyərli qardaşlar, dua deyərkən bir xüsusu da diqqətinizə çatdıraq. Dünyada bəzi bölgələrdə müsəlmanların başına gələn vəziyyətlərdən hər birimizin xəbərimiz var, hər kəs agahdır. Dualarımızda Fələstində, Qazzədə, Suriyədə, İraqda, Arakanda olan mümin qardaşlarımızı da yada salağın, dualarımızın arasında onları da qatağın, onlara da bizim dua imtihanımızdan məhrum qoymayağın inşallah. Cümə namazından sonra da hazırladığımız duamız var. Sizin amillərinizlə bərabər inşallah dualarımızla orada olan qardaşlarımıza dəstək olmağa çalışağın. Qardaşlar, son olaraq, bir iki xüsus var, onları diqqətinizə çatdırıb elan eləyək, namazımıza başlayaq inşallah. Fitrə sədəqəsini verməyən qardaşlar varsa, artıq bayram yaxınlaşır, fitrə sədəqələrini çıxartsınlar inşallah. Keçən cümə elan olundu, məbləği bir kərə daha elan eləyək. 2 manat 50 qəpik, 5 manat arasıdır, minimum 2 manat 50 qəpikdir. Ondan yuxarı kimin nəyə gücü çatırsa imkanına görə, adam başına, ailə fərd başına fitrəsini çıxartmağa çalışsın inşallah. Dəyərli qardaşlar, son təravih namazımızı bazar günü inşallah qılacaq. Bu ilki Ramazanı da bu şəkildə yola salacaq. Ramazan bayramı nə zaman qılınacaq? Qafqaz Müsəlmanları İdarəsi Qazılar Şurası fətva yayınladı ki, 29 iyul Ramazan bayramıdır inşallah. Biz də gələn həftənin ikinci günü, ayın 29-unda saat 8-də bayram namazımızı inşallah qılacaq. Ələ inə əhsənəl kələm və əbləğə nizam. كلام الله المعلم.